Xıdır Nəbi bayramı Azərbaycan xalqının qədim mifoloji inanclarına və milli adət-ənənələrinə əsaslanan yazın gəlişini müjdələyən mövsüm mərasimlərindən biridir. Bu bayram xalq təfəkküründə qışın sonu, təbiətin oyanışı və yeni həyat dövrünün başlanğıcı ilə əlaqələndirilir. Ənənəyə görə Xıdır Nəbi bayramı əsasən fevral ayının 9-u və 10-u tarixlərində, bəzi bölgələrdə isə fevralın 14-ü və 15-i Xızır İlyasın doğulduğu gün kimi qeyd olunur. Bayram dövrü həmçinin fevralın 1-dən 20-sinə qədər davam edən və Kiçik Çillə adlanan vaxtla üst-üstə düşür. Xalq inanclarında Xıdır çətin vəziyyətlərdə insanlara kömək edən, onları doğru yola yönəldən, bolluq və bərəkət gətirən müqəddəs və himayəçi mifik obraz kimi qəbul olunur. İnanca görə Xıdır Nəbi bayram ərəfəsində edilən dualar, diləklər və niyyətlər tez qəbul olunur. Buna görə də insanlar bu günlərdə ruzi bərəkət, sağlamlıq, ailə səadəti və firavan həyat arzulayırlar. Bayramla bağlı ənənəvi mərasimlərdə qovurğa, qovut və digər milli yeməklər hazırlanır. Bu nemətlər ailə üzvləri, qohumlar və qonşular arasında paylanır, paylaşma və birlik rəmzi kimi qəbul edilir. Xalq arasında inanılır ki, bayram günü hazırlanan və paylaşılan yeməklər evə ruzi gətirir, ili bərəkətli eləyir. Bəzi bölgələrdə uşaqlar üçün xüsusi mərasimlər keçirilir. Evlərdə süfrələr açılır və bayram əhval-ruhiyyəsi yaradılır. Xıdır Nəbi mərasimləri əsasən Naxçıvan, Tovuz, Qazax və Azərbaycanın digər bölgələrində bugünədək yaşadılmaqdadır. Bu bayram xalqın təbiətlə harmoniyasını, qədim dünya görüşünü və mövsüm dəyişikliklərinə verdiyi mənəvi dəyəri əks etdirir. Xıdır Nəbi Azərbaycan xalqının milli mənəvi irsinin qorunub saxlanmasında mühüm rol oynayan, nəsildən nəslə ötürülən dəyərli ənənələrdən biridir.